Hər vaxtınız xeyir əziz şagirdlər. Bugün sizlərlə bir yerdə fizika 7-ci sinif dərsliyində verilən orta sürət dərsinin öyrəndiklərinizi tətbiq edin, həmçinin öyrəndiklərinizi yoxlayın hissəsində olan sualların izahına baxacağıq. Sualların izahına keçməmişdən öncə kanalımıza abunə olmağı unutmayın ki, digər dərslərində izahları gəldikdə xəbərdar olasınız. Gəlin başlayaq birinci sualımızdan. Şərtdə deyilir ki, hansı hərəkətlərdə orta sürətdən istifadə olunur? Dəyişən sürətli hərəkətdə orta sürətdən istifadə edirik. Hansı ki, orta sürət ümumi yoldakı sürətdir. Orta sürətin düsturu isə V orta bərabərdir L ümumi bölünsün T ümumidir. Yəni, ümumi gedilən yolun ümumi zamana nisbəti bizə orta sürəti verir. İkinci sualda soruşur ki, qayıq durğun suda və çayda 10 dəqiqə ərzində 3 km yol qət etdi. Onun orta sürətini hesablayın. Cavabı metr bölü saniyə ilə ifadə edin. Fikir versəz, ümumi zaman verilir. Qayığın bu sudakı hansı ki 3 km məsafəni qət etməyə 10 dəqiqə vaxt sərf etdiyini qeyd edir. Bu ümumi zamandır. Ümumi nə qədər yol gedib? 3 km yol gedib. Bu da ümumi yoldur. Onda şərtdə verilənləri yazaq. Ümumi zaman biz bilirik ki, T ümumi ilə işarə edirik. Deməli, T ümumi bərabər oldu 10 dəqiqəyə. Dəqiqədən saniyəyə keçməliyik. Biz bilirik ki, 1 dəqiqə 60 saniyədir. Onda 10-u vuracaqsınız 60-a, olacaq 600 saniyə. Ümumi gedilən yol isə 3 kilometrdir, qeyd etdik. Deməli, L ümumi bərabərdir 3 kilometrə. Kilometrdən də metrə keçməliyik. 1 kilometrimiz 1000 metr olduğundan 3 kilometrimiz artıq 3 vurulsun 1000. O da bərabər olacaq 3000 metrə. Artıq indi orta sürəti hesablaya bilərik. Düsturumuzu bayaqlar qeyd etdik. V orta bərabərdir L ümumi bölək T ümumidir. Ümumi gedilən yolumuz 3000 metr idi. Yerinə yazaq. Ümumi zamanımız 600 saniyə idi. Onu da yerinə yazaq. Fikir versəz 2 sıfırımız gedir. Sürət və məxrəcin 36-ya böləndə alacaqsınız 5 metr bölək saniyə. Deməli, ikinci sualda cavabımız oldu 5. Üçüncü suala baxaq. Qartal 15 metr bölək saniyə sürətlə yüksəkliyə qalxdı və ov üçün 75 metr bölək saniyə sürətlə yerin səthinə şığıdı. Onun qalxdığı və endiyi məsafələr eyni olarsa, orta sürəti hesablayın. Fikir versəz, burada bizə 2 dənə sürət verilib. Birinci halda 15 metr bölək saniyədir sürətimiz. Yəni, burada artıq gəlin bunu V1 ilə işarə edək. V1 oldu 15. İkinci halda sürətimiz 75 metr bölək saniyədir. V2 aldıq 75. Onun qalxdığı və endiyi məsafələr eyni olarsa, gəlin belə eləyək. Birinci məsafəmizi L1 ilə işarə edək və ona L deyək. İkinci məsafəni də L2-də L deyək. Yəni, birinci qalxdığı olsun, ikinci də endiyi olsun. Və bu məsafələr də fikir versəz bir-birinə bərabərdir deyil, şərt də eynidir. Ona görə də hər ikisini L və L ilə işarə etdim. İndi burada biz nə edəcəyik? Əlbəttə ki, orta sürətin düsturunu alacağıq. Hansı ki, yollar bərabər olan halda. Yuxarını silirəm. Gəlin bu düsturu sizlə bir yerdə alaq. Hansı ki, orta sürətin düsturu bayaqlarda qeyd etdik ki, V orta bərabərdir L ümumi bölək T ümumidir. Ümumi gedilən yolun ümumi zaman nisbətidir. Onda mən, fikir versəz, mənim yolum 2 hissəyə bölündü. Birinci hissəm L1-im L oldu, ikinci hissəm L2 L oldu. Əlbəttə ki, mən ümumi gedilən yol tapmaq istəyirəmsə, birinci gedilən yolla ikinci gedilən yolunu eləməliyəm, toplamalıyam. Onda yazacağım ki, L ümuminin yerinə L1 plus L2 bölək zamanı da tapanda əlbəttə ki, birinci hissədə, yəni qalxmağa sərf etdiyi zamanla enməyə sərf etdiyi zamanı toplayaram. Bu da mənə verər ümumi zamanı. Yazaq onda T1 üstə gələk T2. İndi burada qeyd etdik ki, L1-də L-dir, L2 də L-dir. Yerinə yazaq onda. L plus L bölək T1 üstə gələk T2-dir. İndi mən burada T1-i hansı ki L və V ilə ifadə edə bilərəm. Necə? Biz bilirik ki, sürətin düsturu V bərabərdir L bölünsün T-dir. Buradan T-ni tapsaq olacaq L bölək V. İndi buradan artıq biz T1-i ifadə edə bilərik. T1 bərabərdir, əlbəttə ki, L1 bölək V1 olacaq. T2 isə L2 bölək V2 olacaq. Hansı ki L1-imiz biz burada qeyd etdik ki, baxın L-dir, L2 də L-dir. Gətirək, bax, burada L1-in də yerinə L yazaq. L2-nin də yerinə L yazaq. L1-imizin yerinə L yazıram. Onda olacaq L bölək V1. Yenə burada L2-nin də yerinə L yazıram. Olacaq L bölək V2. Artıq
bu T1 və T2-ni gördüyünüz kimi gedilən yol və sürətlə ifadə etdim. Gətirib indi burada yerinə yaza bilərəm yuxarıda. Gəlin yazaq. Hansı ki olacaq? El üstə gələk el sürətdə mənə verəcək 2L. Məxrəcdə isə T1-in yerinə L bölək V1 yazdım. T2-nin yerinə isə üstə gələk L bölək V2 yazdım. İndi buradan gördüyünüz kimi 2L sürətdə qaldı. Məxrəcdən gəlin L-i ortaq çıxardaq. L-i ortaq çıxarsaq qalacaq 1 bölək V1, üstə gələk 1 bölək V2. Mötərizəni də bağlayıram. L-lər ixtisar getdi. Gördüyümüz kimi artıq burada nə qaldı? 2 bölək 1 bölünsün V1, üstə gələk 1 bölək V2. İndi artıq 2 bölək bu gördüyünüz sürətlər, yəni belə deyək də kəsirlərin ortaq məxrəcinə gəlin baxacağıq. Əlbəttə ki, ortaq məxrəc hasil olacaq V1 və V2 hasili. Bəs bu zaman onda nə olacaq? V1 və V2-ni böləcəksiniz siz V1-ə. Burada qalacaq deməli V2. Eyni ilə V1 və V2-ni də V2-yə böləndə burada qalacaq V1. Artıq nə edəcəm? Vuracağım, yəni V2-ni 1-ə vuracağım. Üstə gələcəm, V1-i 1-ə vuracağım. O da olacaq V2 üstə gələk V1. Məxrəcin məxrəcində olan sürətə çıxacaq. Yəni fikir versəz V1 V2 məxrəcin məxrəcindədir. Deməli onda gördüyünüz kimi nə edəcək? Yuxarıya çıxacaq. Alacağıq yekunda 2 vuraq V1 V2 bölək məxrəcdə V1 üstə gələk V2. Gördüyümüz kimi gedilən yollar bərabər olduqda hansı ki bu zaman bizim düsturumuzu almış olduq. 2 V1 V2 bölək V1 üstə gələk V2. Gəlin onda artıq hesablaya bilərik. Fikir versəz V1 də verilib, V2 də verilib. Hesablayaq. Orta sürətimiz onda V orta bərabər 2 vuraq V1 V2 yəni 15 vurulsun 75. Bölək bunların cəmi 75 ilə 15 toplayanda bizə verəcək 90. 90 ilə 15-i ixtisar aparacağım. Sürətdə 1 məxrəcdə 6 və 2 və altında 2 ixtisar aparanda sürətdə 1 məxrəcdə üst qalacaq. 75 bölək 3 mənə verəcək 25. Deməli burada orta sürətimiz 25 metr bölək saniyədir. Bu düsturu yadınızda saxlayın. Gördüyünüz kimi yollar bərabər olan halda 2 yerə bölünərsə, yəni yolumuz, məsafəmiz 3 yerə bölünəndə artıq düsturu yenidən ala bilərsiniz. Fərqli şəkildə olacaq. Gördüyümüz kimi yollar bərabər olanda yolumuz, yəni 2 bərabər hissəyə bölünərsə düsturumuz bu şəkildə olmuş olur. Birinci sualımıza keçək, öyrəndiklərinizi yoxlayın. Azər evdən avtobus dayanacağına getməyə 2 dəqiqə, oradan isə avtobusla məktəbin yaxınlığındakı dayanacığa getməyə 7 dəqiqə vaxt sərf etdi. Onun bu müddətdə 5,4 km yol qət etdiyini məlum olarsa, orta sürətini hesablayın, cavabı metr bölək saniyə ilə ifadə edin. Əvvəlcə baxaq görək, ümumi nə qədər vaxt sərf eləyib? Fikir versəz, birinci 2 dəqiqə, sonra isə 7 dəqiqə vaxt sərf eləyib. Ümumi nə qədər vaxt sərf eləyəcək? Əlbəttə ki, 9 dəqiqə. Bunları toplayacağıq. Deməli, onda ümumi zamanımız T ümumi bərabər oldu 9 dəqiqəyə. 1 dəqiqəmiz 60 saniyə olduğundan 9-u vuracaqsınız 60-a, o da olacaq 540 saniyə. Sonrasında deyir ki, onun bu müddətdə 5,4 km yol qət etdiyi məlum olarsa, ümumi yol verildi. 5,4 kilometrdir. Deməli yazacağıq L ümumi bərabərdir 5,4 kilometr. 1 kilometr 1000 metr olduğundan ona görə 5,4'ü vuracaqsınız 1000'ə. Alınacaq burada 5400 metr. İndi orta sürəti hesablaya bilərik artıq. Orta sürətimizin düsturunu yazaq. L ümumi bölək T ümumi. Yerinə yazıram. Ümumi gedilən yol L ümumi 5400'dür. T ümumi isə 540 saniyədir. Sıfırlar getdi. 540'ı 54'ə böləndə alacaqsınız 10. Deməli burada cavabımız oldu 10 metr bölək saniyə. İkinci sualımıza baxaq. Orta sürəti 10 metr bölək saniyə olan velosipedin 12 saniyə ərzində getdiyi yolu hesablayın. Buranı silirəm. Gəlin yenidən şərtdə verilənləri yazaq. Orta sürətimiz verildi 10 metr bölək saniyədir. V orta bərabərdir 10'a. Velosipedin 12 saniyə ərzində, deməli ümumi zaman da verildi, vaxt da verildi. T ümumi bərabər oldu 12 saniyə. Orta sürətində gəlin vahidini yazaq, metr bölək saniyə. Getdiyi yolu hesablayın, ümumi gedilən yolu soruşur, L ümumini. Biz bilirik ki, orta sürətin düsturu V orta bərabərdir, L ümumi bölək T ümumidir. Gətirək yerinə yazaq. Orta sürətimiz 10 bərabərdir. Ümumi gedilən yolu yoxdur, L ümumini olduğu kimi saxlayaq. T ümumi 12'dir. Buradan ümumi gedilən yolu tapsaq, əlbəttə ki, bax onun aşağısına 1 yazın, çarpaz vurun. Hansı ki biz bilirik ki, tənasübün kənar hədləri ilə orta hədlərin hasili bir-birinə bərabərdir. Yəni L ümumini vuracaqsan 1'ə,
O da olacaq L ümumi bərabərdir. 10 da vuracaqsan 12-yə çarpası. 10 da 12-yə vuranda 120. Deməli, ümumi gedilən yolumuz oldu 120 metr. Buradakı cavabımızı da aldıq. Üçüncü sualımıza keçək. O vaxt qarşına çıxmış ağ ayı 1 saat ərzində 3,6 km yol gedib, onun orta sürətini hesablayın. Aşağı hissəni silirəm. Gəlin, yenidən şərtdə verilənlərimizi yazaq. 1 saat ərzində fikir versəz, 1 saat ümumi zamandır deməli. T ümumimiz bərabər oldu 1 saata. Biz bilirik ki, 1 saatımız 60 dəqiqədir. 1 dəqiqəmiz də 60 saniyə olduğundan artıq 60-ı yenidən 60-a vuracam. O da olacaq 3600 saniyə. Və fikir versəz, şərtin davamında deyir ki, 3,6 km yol gedib. Deməli, ümumi gedilən yol da verildi artıq bizə. L ümumi bərabər oldu 3,6 km. 1 km 1000 metr olduğundan 3,6-nı vuracaqsınız 1000-ə. O da olacaq 3600 metr. Hansı ki, 1 vergül sağa sürüşəcək. 36 ilə 100-ə vuranda 3600 alınır. Orta sürətini istəyir artıq. Gəlin, yerinə qoyaq, hesablayaq. Və orta bərabərdir L ümumi bölək T ümumidir. L ümumi 3600-dür. T ümumi 3600-dür. 3600-ü 3600-ə böləndə alacağıq 1 metr bölək saniyə. Bu da oldu bizim 3-cü sualımızın cavabı. 4-də. Düz xətt üzrə hərəkətdən qatar yolun yarısını 20 metr bölək saniyə, qalan yarısını isə 30 metr bölək saniyə sürətlə getmişdir. Onun hərəkət müddətində orta sürətini tapın. Hansı ki, biz bayaqları fikir versəydiniz, yollar bərabər olana bir düstur aldıq. V orta bərabərdir 2V1 V2 bölək V1 üstə gələk V2. Fikir verin, burada deyir ki, yolun yarısını, bir yarısını bu sürətlə gedib 20 metr bölək saniyə, digər yarısını isə 30 metr bölək saniyə sürətlə getmişdir. Yollar bərabərdir artıq burada. Fikir versəz, birinci sürətimiz verilib, yəni V1 verilib 20-dir, V2 də verilib 30-dur. Orta sürət istəyir, həmin düsturu, aldığımız düsturu V orta bərabərdir 2V1 V2 bölünsün V1 üstə gələk V2. Burada yerinə qoymaqla V1 V2-ni biz orta sürəti tapacağıq. Yazaq onda 2 vuraq, V1-imiz 20, V2-miz 30, bölək. Bunların cəmi, yəni V1 və V2-nin cəmi 20 üstə gələk 30 bizə verəcək 50. İndi burada sıfırlarımızı aparaq. Bax, 50 ilə 30-un bir sıfırını aparıram. 20 5-ə bölünür. Məxrəcdə 1, sürətdə qalacaq 4. 2 vuraq 4 8, 8 3-ə vur, olacaq 24. Deməli, buradakı orta sürətimiz 24 metr bölək saniyə olmuş olacaq. Beləliklə, şagirdlər, burada verilən sualların hər birini sizlər üçün izah etdim. Ümid edirəm ki, izah aydın oldu. Əgər videodan yaralandınızsa da kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Digər dərs izahlarında görüşənədək özünüzə yaxşı baxın, sağ olun.